Hamza salam dostlar, mən Amil. Bugün sizlərə 2 dənə yeni göyərçimi göstərəcəm. Biri... Dostlar, bu ağ gördüyünüz kimi gəlmədi. Yəni, gətirmişəm. Bu isə xandı, elə 3-4 dəqiqə var tutmuşam bəlkə də. İndizə tutulub, görürüz. O, ayağında topallığı var, dırnağın biri yoxdur. Diqqətlə baxsınız, görəsiniz. Bir pis xəbərimiz var. Bu balanın bu erkək mayası öldü. Bu balanın tayini isə mən bura qoydum. Və bunlar da o balaya baxdılar. Burada isə bundan çil mayanın balasıdır. Gördüyünüz gibi təmiz qaravaşdır, tərtəmizdir. Ayaqlarında düzgüləri var. Aslı həlləliyən yaxşı sütlərim bunlar da. Görək nə balalar verəcəklər. İnşallah yaxşı balalar var. Dostlar, göylərin pis gündədirlər. Şimdi təmiz palçıqdır üstləri. Bir son anası, quyruğunu yoldum. Bu erkək, biraz erkək sağlamdır. Bu, taylanım. Sor belə. Qalmışam belə ki, bu ağbaşı nə ilə tuturum? Ki, ağbaş bala versin. Bir yazın. Görək onu nə ilə tutursam, hələ bala verəcək. Dostlar, bir yaxşı xəbərimiz də var. Bununla bu qara mayanı tutatdım və cüt də götürdülər. Ancaq niyəsə bu burada qalır. Dostlar, gördüyünüz kimi domda erkək göyərçinlər çoxdur. 1, 2, 3, 4. Gördüyünüz kimi çoxluq təşkil edir erkəklər. Bu isə yeni, dediyim kimi, bəyəxşi kimi, qalın quyruqdur özdə. Bu isə ağmaya oynaqçıldır, qalın quyruqdur. Sor belə. Bu mayana qalmışam, neyiniyim? 2 dənə yumurtlayıb. Amma qəşək balalar vermir, uçmur balaları. Dama da girmək çətin, dama da yığmaq çətin olur onun balalarını həmişə. Çox çətin dama girirlər. Burada isə giləbrəş. Dostlar, yadınıza düşürsə, bu giləbrəşi mən gətirində demişdim ki, onun qənədi sallaqdır, yelləkdir daha dəqiq desək. Qənədi düzəldi, gətirdim, biraz yaxşı baxdım, qənəd də verdim. Öz-özünü biraz sağaldı. Burada bunlar, burada bunlar. Bunların altındakı yumurta isə bu göylərin yumurtasıdır. Yumurtanı tulladım və onların altına qoydum. Dağım ağzı. Burada gördüyünüz ki, bunun ağzını baxın. Balıya baxmaqdan ağzı görünün nə günü olur. Bu mayan da qənədində şiş çıxdı. Neyəsə xəstəliklər indi daha çoxdur. Nəsə dostlar, sağ olun, kanalıma abunə olmağı, like atmağı unutmayın.